Ankarada Azərbaycan-Türkiyə 11-ci yüksək səviyyəli hərbi dialoq iclası başa çatıb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, toplantıda Azərbaycanla Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın vəziyyəti, inkişaf perspektivləri, o cümlədən iki ölkənin orduları arasında mövcud olan dostluq əlaqələrinin daha da möhkəmləndirilməsi məsələləri müzakirə edilib. Eləcə də 2019-cu ildə qarşıda duran vəzifələrin yerinə yetirilməsi üçün əsas istiqamətlər müəyyənləşdirilib. Dekabrın 19-da bir saylı Bakı İnzibati İqtisad Məhkəməsində hakim Məhəmməd Əkbərovun sədirliyi ilə Vergilər Nazirliyinin araşdırmaçı jurnalist Xədicə İsmayla qarşı 63.138 manatlıq vergi borcunun tutulmasına dair iddiası üzrə məhkəmə iclası davam edib. İddia üzrə özümü günahkar saymıram. Vergilər Nazirliyinin iddiası qanuni deyil. Azadlıq Radiosunun Bakı Bürosunun rəhbəri olarkən maliyyə məsələləri ilə bağlı cavabdeh olmamışam. Hər hansı maliyyə sənədinə imza atmamışam. Radio ilə bağlı vergi öhdəliyim olmayıb və güya hansısa vergi ödəməsindən belə yayınma olsa da bundan hər hansı mənfəət götürməmişəm deyə jurnalist məhkəmənin diqqətinə çatdırıb. Hakim Xədicə İsmayla qarşı vergi borcunun 45.145 manata dək azaldılması barədə qərar çıxardığını bildirib. Bununla yanaşı, jurnalistin bank hesablarına qoyulmuş həbs götürülməyib. Prezident İlham Əliyev Qəbələ şəhərinin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Qəbələ şəhərinin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması işlərinin başa çatdırılması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 22 yanvar tarixli 3593 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.48.11-ci yarım bəndində göstərilmiş məbləğin 23 milyon manatı Azərsu Açıq Səhmdar Cəmiyyətinə ayrılsın. Nazirlər Kabinetinə sərəncamdan irəli gələn məsələləri həll etmək, Maliyyə Nazirliyinə sərəncamda göstərilən məbləğdə maliyyələşməni təmin etmək tapşırılır.